Salam mədəniyyət xəbərləri ilə tanış olun. Azərbaycan Profesional Kino Rejissorlar, Kino Aktyorlar və Prodüserlər Gildiyasının dəstəyi ilə Qızıl Pəri Peşə Mükafatı təsis olunub. Kino və televiziyanın inkişafına kömək milli mənəvi dəyərlərin qorunub saxlanılması və bu sahədə çalışan peşəkarları həvəsləndirmək məqsədi ilə təsis edilən mükafat müsabiqə əsasında təqdim olunacaq. Kino studiyadan qeyd ediblər ki, müsabiqənin neçə ildən bir keçirilməsi və nominasiyaların sayı Azərbaycanla istehsal olunan audiovizual əsərləri müsabiqə üçün alternativliyini və rəqabətliyini təmin edən dərəcədə olunmasından asılı olaraq müəyyənləşdirəcək. Qızıl Pəri mükafatı ən yaxşı bədii film, telefilm, sənədli film, cizgi filmi və s. nominasiyalarda təqdim olunacaq.